Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. XX əsrdə bəşər tarixinə Xocalı soyqırımı kimi daxil olan qanlı faciənin 30-cu il dönümü ilə əlaqədar olaraq Bakıda ümumxalq yürüşü keçirilib. Azərbaycan Prezidenti İlham Əliyev və 1-ci Vitse Prezident Mehriban Əliyeva yürüşdə iştirak ediblər. Yürüş iştirakçıları Xətai rayonunda ucaldılan Xocalı abidəsinin yerləşdiyi əraziyə gediblər. Ölkə başçısı İlham Əliyev Xocalı soyqırımı abidəsinin önünə əkilir qoyub, faciə qurbanlarının xatirəsini yad edib. 1-ci Vitse Prezident Mehriban Əliyeva, Baş Nazir Əli Əsədov, Milli Məclisin sədri Sahibə Qafarova və Prezident Administrasiyasının rəhbəri Samir Nuriyev də abidənin önünə gül dəstələri qoyublar. Ümumxalq yürüşün iştirakçıları abidənin önünə güllər düzüblər. Bugün Azərbaycan hərbçiləri Rus sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Xocalı rayonu Pirlər kəndi ərazisində səngər qazmağa cəhd göstərən qanunsuz erməni silahlı dəstələrinə səsgücləndiricilər vasitəsilə erməni dilində xəbərdarlıq edib. Bu barədə hərbi mənbələrə istinadla xəbər veririk. Həmin xəbərdarlıqda deyilir. Siz Azərbaycan Respublikasının ərazisindəsiz. Burada istənilən fəaliyyət Azərbaycan qanunları ilə tənzimlənir. Rəsmi icazə olmadan etdiyiniz hər şey qanunsuzdur. Müharibəyə hazırlaşmayın və ərazilərimizdə sərhəd qurmağa çalışmayın. Burada yaşamaq istəyirsinizsə, Azərbaycan qanunlarına əməl edin. Əks halda sizə qarşı güc tətbiq olunacaq. Baş verənlərə görə məsuliyyət daşıyırsınız. Özünüzü və ailənizi təhlükəyə atmayın. Ərazini tərk edin deyə xəbərdarlıqda bildirilir. Rusiyanın Ukraynaya qarşı təcavüzü fonunda Amerika Birləşmiş Ştatları, Kanada, Avropa İttifaqı və Böyük Britaniya Vladimir Putinin və Sergey Lavrovun xarici aktivlərini dondurublar. Amerika Birləşmiş Ştatları Rusiyanın Ukraynaya əsassız, səbəbsiz və qərəzli müdaxiləsinə sərt reaksiyalar verməyə davam edir, deyə Amerika Birləşmiş Ştatları Maliyyə Nazirliyinin bəyanatında bildirilir. Prezident Putin və Nazir Lavrov Rusiyanın Ukraynaya demokratik, suveren dövlətə səbəbsiz və qanunsuz müdaxiləsinə görə birbaşa məsuliyyət daşıyırlar. Bundan başqa Amerika Birləşmiş Ştatları Dövlət Departamenti, Müdafiə Naziri Sergey Şoygu və Baş Qərargah rəisi Valeri Gerasimova qarşı sanksiyalar tətbiq edib, deyə Maliyyə Nazirliyinin məlumatında qeyd olunur. Biz Rusiyanın Ukraynaya müdaxiləni davam etdirməsinə görə ciddi iqtisadi və diplomatik qiymət ödəyəcəyinə zəmanət vermək üçün beynəlxalq müttəfiqlərimiz və tərəfdaşlarımızla birgə hərəkət edirik, deyə Maliyyə Naziri Janet Yellen bildirib. Bu qərarlar Prezident Bidenin
NATO'dan olan həmkarları ilə danışıqlar aparmasından və Ukrayna Prezidenti Zelenski ilə 40 dəqiqəli telefon söhbətindən sonra qəbul edilib. Bu barədə Ağ Evdən bildirilib. Mən NATO'dan olan müttəfiqlərimizə dəstək məqsədi ilə Avropada potensialımızın artırılması üçün əlavə qüvvələr göndərməyi əmr etdim. Putin Qərbin bölünməsi məqsədinə nail olmaqda uğursuzluğa düçar olub deyə Biden bildirib. NATO heç vaxt olmadığı qədər vəhdət və qətiyyət içindədir. Və NATO bizim dəyərlərimizə ortaq olan və bir gün bizim Şimali Atlantika ittifaqımıza qoşulmağa can ata biləcək Avropa dövlətləri üçün qapılarını açıq olaraq saxlayacaq. Mən ölkəsi uğrunda mübarizə aparan Ukrayna xalqının cəsarətli hərəkətinə görə Prezident Zelenskini təqdir edirəm deyə Biden bildirib. Son 2 gündə müharibədə həlak olan Ukraynalıların sayı açıqlanıb. Ukraynanın Səhiyyə Naziri bildirib ki, ən azı 198 Ukraynalı həlak olub, onlardan 3-ü isə uşaqdır. Xəsarət alanların sayı 1115 nəfərdir, onlardan isə 33-ü uşaqdır. Qeyd edək ki, nazirin yalnız mülki itkiləri nəzərdə tutduğu isə məlum deyil. Rusiyada ölüm hökmü bərpa oluna bilər. Bunu Rusiyanın keçmiş prezidenti hal-hazırda Təhlükəsizlik Şurasının sədr müavini Dmitri Medvedev deyib. Ölkəsinin Avropa Şurasındakı üzvlüyünün dayandırılması haqqında danışan Medvedev qeyd edib ki, bu, ölkədə xüsusilə ağır cinayətlərin qarşısının alınmasından ötürü bir sıra mühüm institutların bərpası üçün yaxşı fürsətdir. Amerika Birləşmiş Ştatları və Çində aktiv şəkildə tətbiq olunan ən təhlükəli cinayətkarlar üçün ölüm cəzası kimi. Medvedevin ölüm hökmünün bərpa olunmasının mümkünlüyü ilə bağlı açıqlamasına Federasiya Şurasının Konstitusiya Komitəsinin sədri Altay Klişas münasibət bildirib. O, ölüm cəzasına moratoriumun Konstitusiya Məhkəməsi tərəfindən qoyulduğunu söylüyüb. Mən öz mövqeyimi dəfələrlə bildirmişəm, bu mövqe dəyişməyib, deyə o qeyd edib. Zelenski Makronla danışıb. Ukraynaya yeni silah partiyası göndərilib. Şənbə günü, fevralın 26-sında Ukrayna prezidenti Vladimir Zelenski Fransa prezidenti Emmanuel Macronla telefonda danışıb və bildirib ki, tərəfdaşlardan silah və texnika Ukraynaya gəlir. Diplomatik cəbhədə yeni gün Emmanuel Macronla söhbətlə başladı. Tərəfdaşlarımızdan silah və texnika gəlir. Müharibə əleyhinə koalisiya işləyir, deyə Zelenski Twitterda yazıb. Ukrayna Müdafiə Nazirinin müavini Anna Malyar Rusiya Silahlı Qüvvələrinin texnika itkilərini açıqlayıb. O, bu barədə özünün Facebookdakı səhifəsində məlumat paylaşıb. Bildirib ki, fevralın 26-sı yerli vaxtla saat 6:00-da olan vəziyyətə görə Rusiyanın 14 təyyarəsi, 8 helikopteri, 102 tankı, 536 zirehli döyüş transportyoru, 15 top, Buk, ZRK və 17 avtomobil texnikası məhv edilib. Əlavə olaraq bildirək ki, Ukrayna Prezident ofisi rəhbərinin müşaviri Mikhail Podolyak 3500-dən çox Rusiyalı hərbçinin öldüyünü və 200 nəfər əsir düşdüyünü bildirib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, fevralın 27-sində Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Gecə və səhər saatlarında yarımadanın bəzi ərazilərində intensivləşəcəyi ehtimalı var. Şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4-7, gündüz 10-14 dərəcə isti, Bakıda gecə 4-6, gündüz 11-13 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 767 mm civə sütununa yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında arabir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı, gündüz tədricən kəsiləcəyi gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1-6, gündüz 12-17 dərəcə isti. Dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.